Salam dəyərli izləyicilərim. Bu gün mən sizlər üçün Novruz ərəfəsində bişirilən nənəmin resepti ilə çox qədimi bir reseptdir. Çox dadlı, yup-yumuşaq süd çörəkləri hazırlayacağam. Xəmiri yoğurmaq üçün 200 qramlıq stəkan ölçüsü ilə 6 stəkan dolu un götürürəm. 6 stəkan unumuzun içərisinə 1 silək çay qaşığı, yəni dolulmayan çay qaşığı duz, bir paçka şəkərli vanil və bir çay qaşığı da üdülmüş hil əlavə edirəm və bunları qarışdırıram. Hillə vanili ətirli olmaq üçün əlavə edirəm. Bunları qarışdırdıqdan sonra arasında bir oyuq açıram. Bura yarım stəkan şəkər tozu, 200 qram xama əlavə edirəm və 4 ədəd də yumurta götürürük. Yumurtanın ikisini mən ə, demək ki kənd yumurtası götürdüm 2 ədəd də yumurtanı adi yumurta götürmüşəm. İkisinin sarısını ayırıram. Kənd yumurtasının ikisini sarısını ayırıram, qoyuram kənara sonra da üzərlərinə çəkmək üçün digər 2 yumurtanı bütöv, 2 yumurtanın isə ağını əlavə edirəm xəmirin içərinə. Bunları biraz qarışdırıram. 2 ədəd kənd yumurtasının sarısını özüm saxladım ki, sonda üzərlərinə çəkəndə sarısı çox gözəl olur rəngi. Ona görə və burada mən demək 1 paçka, yəni 10 qram belə göt xörə qaşıqla götürsək bir xörə qaşığı quru maya götürürük. Quru mayanı istəsəz kənarda südlə də və ya su ilə də həll edib əlavə edə bilərsiniz içərisinə. Amma instant maya olduğu üçün bunu birbaşa da xəmrinin içərisinə əlavə etmək olur yəni xəmləri tez qabatdığına görə mən elə birbaşa xəmirin içərisinə əlavə etdim və stəkan yarım da ilıqdan biraz isti süd götürürəm. Mən burada demək ki, südü az az əlavə etdim. Sonda ölçdüm, stəkanla yarım stəkan süd artıq qaldı. Yəni bu xəmir üçün, 6 stəkan unum xəmir üçün mən 1 stəkan süd işlətdim. Və xəmirimizi yoğururuq yaxşı-yaxşı. Xəmirimiz yumşaq bir xəmirdi. Ən sonda baxın, çox azacığ ələ yapışqanlığı olduğu üçün hərsa bir çay qaşığı un götürdüm, bir çay qaşığı unu da əlavə etdim ki, xəmirimiz əlmə yapışmasın və xəmiri yoğururam. Baxın, yup yumşaq gözəl bir xəmir oldu. Və xəmirimi də üzərini örtüb qoyacam qalsın, mayalansın. Xəmirin üzərindəki gördüyünüz qaralarda hilidir. bir daha göstərirəm. Baxın, yarım stəkan süddən artıq qaldı. Tam bir stəkan e, demək ki, süd lazım oldu xəmir yoğurmaq üçün. Xəmirin üzərin qalın örtük və qoyruq qalsın, yaxşıca mayalansın. Budur artıq xəmirim çox gözəl mayalanıb. Baxın, gördünüz kimi. Xəmirdə maya qoxusunun gəlməməsi üçün xəmirin bir qədər havasını alıram xəmrimizi götürürəm. Eyni bərabərdə hissələrə ayırmaq üçün, yəni kündələrimiz hamısı eyni bərabərdə olmaq üçün mən tərəzidə ölçürəm, qabın ölçsün, çıxıram və xəmrimi çəkirəm. Baxın, nə qədə gəlirsə, həmin bu. Demək, 1 kq 398 qramı da mən kalkulyator vasitəsilə böldüm 4 hissəyə və 349 350 qramla, belə deyim də, 4 ədəd kündəm alındı. Bunu elə-belə də, yəni gözə yaradıb bölə bilərsiniz. Sadəcə kündələrim hamısı eyni bərabərdə olsun deyə, süd çörəkləri bişərkən hamısı standart, eyni ölçüdə olsun deyə mən tərəzidə e, yəni çəkdim və xəmiri eyni hissəyə böldüm. Kündəliyirəm. Kündələdikdən sonra da üzərlərini örtürəm və qoyuram hardaca bir 25 dəqiqə qalsın, 20-25 dəqiqə biraz kündəsini alsın. Yarım saat da saxlaya bilərsiniz. Kündəsini alsın ki, forma vermək rahat olsun. Yayanda rahatlıqla yaya biləy. Və kündələrim artıq yarım saat, mən 30 dəqiqə saxladım. Gördünüz ki, baxın, çox gözəl mayalanıb. Və əlimlə biraz üzərindən basıram. Biraz da oxloqla yayıram. Mən nə üçün uzunso formada yayıram bunu? Listin içərisinə 2 ədəd süd çörəyi yerləşsin deyə uzunso formada yayıram. Yumru da istəsəniz yaya bilərsiniz, amma yumru forma verdikdə onda gələr bir-bir bişirəsiniz. Onun üçün uzun sox formada məsəl çörəklərini düzəldirəm. Baxın gördüyünüz kimi qalınlığını da gördüz. Bu üsulla yayıram və məsafəli şəkildə qoyuram listimizin içərinə. Əgər yağlı kağız sərməsəniz, olmasa elinizin altında onda listi mütləq yağlayın. Ki süç çörəkləri bişəndə yapışmasınlar kündələri yayarkən unsuz da yaya, yaya bilərsiniz və ya çox azacaq unda səpib yaya bilərsiniz. Və bunları yaydıqdan sonra üzərlərinə yenidən bir salafan çəkirəm, bir dənə də çaydasmalı atıram. Yarım saatda listin içərisində ə, mütləq saxlamaq lazımdır ki, ə, biraz da kündəyə gəlsinlər, şişsinlər ki, ə, demək bişirərkən də istədiyiniz nəticəni alasınız, ə, çox gözəl qabarsınlar, yəni yumşaq olması üçün mütləq demək ən azı yarım saat bunlar listin çərsisində gözlətmək lazımdır. Və beləcə 4 ədəd süd çörəklərimi düzəltdim. Üzərlərinə salofan çəkirəm, örtdüm, yarım saat saxladım. Artıq yarım saatdan sonra mən ayırdığım 2 ədəd kənd yumurtasının sarısına biraz da duru yağ əlavə etdim, arasında 1 xoruya qaşığı. Və qarışdırıb bunları da süd çörəklərin üzərinə çəkirəm. Yumurta sarısını çəkdikdən sonra istəsəniz çəngəllə bəzək vura bilərsiniz. Artıq bəzəyə qalıb sizin öz zövqünüzə necə istəsəniz o cürdə vura bilərsiniz. Su çörəyinin ikisinin üzərinə mən milli naqşımız olan buta naqşını çörəyotu və küncüt vasitəsilə üzərinə saldım. Digər 2 ədəd süd çörəyini isə adi çəngəllə bəzəyib eləcə bişirdim. Hər iki cürdə çox gözəl alınır. Buta nəhşli olan ə, süt çörəklərini daha çox bəyəndim. Bunu ağ küncütlə, ağ butanı ağ küncütlə düzəltdim. Qara butanı isə çörəy otu ilə hazırladım. Necə alınıb, alınmadığını artıq sizlər şərh bölümündə fikirlərinizi yazaraq mənə bildirərsiz. Nəzərə alın ki, rəssam deyiləm, sadəcə bu taxta naخشını çörəklərin üzərinə salmaq istədim. Ona görə bucür bəzədim. Sonda sizlər baxıb qiymət verərsiz. Bir də dəyərli izləyicilərim, onu da qeyd etdim ki, kanalımda başqa bir süd çörəyi videosu da var, başqa bir resept də var. O resept də çox gözəldi. Onu da linkini qoyacağam bu videonun alt bölümündə baxarsınız. Amma bu, demək, süd çörəklərini isə mən sırf keçəndə sizlərə qeyd etdiyim kimi nənəmdən qalan, köhnə, qədim bir kitabdan götürdüm. Hazırladım. Burada fərqlilik ondadır ki, gördünüz kimi hil ədvası birbaşa xəmirin içərisinə qatılır və xəmirə yağ əlavə olunmur. Bir də onu qeyd etdim ki, şəkər tozunu mən burada yarım stəkan əlavə etdim. Yəni resept də bu qədərdir. Amma biraz artıq sevsəniz, istəsəniz şəkər tozunu yarım stəkan da artırıb və ya biraz da azalda bilərsiniz. Demək, hazır olan süç çörəklərimizi, dəyərli izləyicilərim, öncədən isidilmiş 190 dərəcəlik sobamızda 25 dəqiqə, 30 dəqiqə müddətində bişirib götürürük. Digər süç çörəklərinə isə adi çüngəllə bəzək vurub üzərlərinə küncüt və çörəy otu səpirəm. Mənim süd çörəklərim tam 30 dəqiqə bişib hazır oldular. Gördüyünüz kimi çox gözəl alınıblar. Gözəl qabarıblar, yup yumuşaq pambıq kimidlər, ətrli süd çörəkləridir və bunları qoyuram qalsın, tam soyusunlar. Tam soyuduqdan sonra artıq kəsəcəm. Necə içərisinə necə alınmağına, yumşaqlığını da sizlərə göstərəcəm. Bu ta naxışı ilə olan süd çörəklərimi mən daha da çox bəyəndim. Çox gözəl alındı, gördünüz kimi. Artıq süt çörəklərimiz tam soyuyublar, tam soyuduğuna görə indi e, kəsib sizlərə də göstərəcəm içərisində baxın, gördünüz kimi yup yumuşaqdılar. Altı da çox gözəl qızarıb. Bir daha qeyd edirdim təhlilizləyirəm. Əgər süt çörəyini biraz şirin sevirsinizsə və ya ümumiyyətlə şirinsiz sevirsinizsə, şəkər tozunu bir qədər artırıb və ya azalda bilərsiniz. Bu qalıb sizin zövqünüzə. Baxın, bu iç görünüşü gördüyünüz kimi çox gözəl bir şey. Şəhərdə yup yumuşaq qalmışdı, qətiyən boyatlanmamışdı. Ona görə də sizlərə də məsləhət götürürəm, mütləq hazırlayın. Bu dadlı, ləzzətli süçərəklərindən sizlər də nuş edin, çox bəyənəcəksiniz. Bu da iç görünüşüdür, gördünüz kimi pambıq kimi çox gözəl alınıblar. Həm tərəfindən də çox bəyənildi. Biz bəyəndik, sizlər də hazırlayın, nuş edin. Bugünkü videomuzda bu qədər, dəyərli izləyicilərim. Videomu izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Kanalımın böyüməsində mənə dəstək olmaq üçün videomu bəyənsəniz, mütləq baxdıqdan sonra videomu like edib yaxınlarınızla paylaşmağı və yeni videolardan xəbərdar olmaq üçün kanalıma abunə olub zəng işarəsini aktiv etməyi unutmayın. Sağ Səl olun, sağlamlıqla qalın. İnşallah yeni videolarda görüşəyəndək. Allah hamanət olsun.